Ben de bunu demek istedim. İran toplumu bir anemik bir toplumdu. Birbirinden ayrışıptı. Bunu yakın bu meselelerde görürüm. Necə ki Urmu meselesi, Urmu Gölü'nün qurunması hakkında İsfahan'da her hansı bir reaksiya yoxdur veya Məşəddə bir reaksiya yoxdur veya terör meselesiyle əlaqəli, oradaki ölen insanlarla əlaqəli Şiraz veya Yəzdin bir reaksiyası bize yoxdur. Bizim intizarımız vardı ki, Şimali Azərbaycandakı toplum veya hakimiyyət de olsa reaksiya göstersin. Eğer biz orada bir ayrışan, bir anemik toplumu görürük, görürük ki, bizim maraqlarımız veya bizim problemlerimizle diğer toplumlar orada, Fars toplumu veya başkaları ilgilenmir, bunu Şimali Azərbaycan öhdəsinə götürməlidir. Nə bir böyük kardeş kimi, belki yan yana durmaq kimi bunu götürməlidir. Bir de başka bir şey demek lazımdır ki, Azərbaycanda nə zamana qədər ki, dini bir mərkəz qurulmazsa, dini bir konsept qurulmazsa bu din problemini yaşayacaqdır. Azərbaycan mərkəzli bir dini konsepti olması lazımdır. Necə ki Iraqda bu vardı, necə ki İranda vardı. O zamana qədər ki quma göndərilərsə onların ideolojisiyle və onların İran konseptinin və çərçivəsi olan içərisində o ideologiyaları alıb gətirib şimalda onları emal edəcəklər. Mənim ən önəmli əsas məsələ budur ki Bakıda hər şiəlik olsun və yaxud sünni məzhəbinə bağlı olan bir mədrəsələr və yaxud mərkəz olsun yaranmalıdır. Nəinki belə Allah şükür Paşazadə kimin sadəcə medialarda çıxıb papağını oynatmaqla deyil, əsas məsələ əsas işlənməlidir. Məsələn, necə ki Türkiyədə də bu məsələ üzərində çalışılır, Iraq Ərəb ölkələrində də çalışırıb, bağlılığı İrana ideoloji kəsimindən və ya dini və məzhəb bağlılığını kəsmək lazımdır.